Rəsmilər arıqlamaq üçün dərmanlar paylamaqla işsizliyə qalib gəlməyə qərar verib. İngiltərənin Səhiyyə Naziri deyib ki, bu preparatlar həmin şəxslərin işə qayıtmasına kömək edəcək. Bir çox evsiz, işsiz insanlar piylənmədən əziyyət çəkir. Bütün bunlar ziyanlı və qeyri-müntəzəm qidalanma ilə bağlıdır. Artıq çəkiyə görə insanlar iş tapa bilmir və aktivlik səviyyəsi aşağı düşür. Ona görə də işsizlərə arıqladan dərmanları pulsuz verəcək ki, əmək qabiliyyətləri bərpa olunsun. Bununla da idarə strukturlarının xərcləri də azalsın deyə İngiltərənin Səhiyyə Naziri bildirib. Bu arıqlama inyeksiyaları bir çox insanların həyatını dəyişdirəcək, onların işə qayıtmasına kömək edəcək və dövlət qurumlarının xərclərini azaldacaq. Sözləri Səhiyyə Naziri West Street-in mətbuatı açıqlamasında deyib. Qeyd edək ki, açıqlamada bu təşəbbüsün statistik məlumatlarının toplanması nəzərdə tutulur. Arıqladan dərman qəbul edərkən insanların məşğulluq vəziyyətinin və xəstə günlərin sayının necə dəyişdiyini qiymətləndirmə aparılacaq.